لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. اولا مقامات معنوی جمعه نمازی خطبه‌سیندن 24 یانوار 1986 یل اسلام جمهوریتی گزیدی فاطمه اردیجیللارنین وظیفه‌لری Zəhranın adına və xatirəsinə hörmət. Haç imamların dövründən indiyədək heç bir dövrdə bugünkü kimi ümumi xalq səviyyəsində böyük imamlara bu həddə hörmət göstərilməmişdir. Peyğəmbər və Əli hökumətinin sayəsi olan İslam inqilabının müqəddəs cəmiyyətində Fatimə-i Zəhra o həzrətin layiq olduğu əzəmətlə yad olunur. Bu, qiymətli bir imkandır. Məsum və pak əhl-i beytin məddahları bunu faydalı bilməlidirlər. Mədhiyyə və şiir mərasimində çıxışdan 5 dekabr 1993-cü il İslam Cümhuriyyəti qəzeti Fatimə yolunun əməli ardıcıllığı Biz bu yolu getməliyik. Gərək biz də fədakarlıq göstərək. Allaha itayət edək, ibadət edək. Məyər demirikmi, O qədər ibadət mihrabında dayandı ki, ayaqları şişdi. Biz də Allah məhəbbətini gün bə gün ürəyimizdə artırmalıyıq. Məyər demirikmi, taqətsiz halda məscidə getdi ki, bir haqqı sahibinə qaytarsın. Biz də gərək heç kəsdən qorxmayaq. Məyər demirikmi ki, tək başına öz dövrünün böyük cəmiyyəti qarşısında dayandı. Məyər demirikmi, o həzrət elə bir iş gördü ki, onun barəsində, Həyat yoldaşı və övladları barəsində Dəhr surəsi nazil oldu. Özünün aclığı hesabına yoxsullara yardım, məhrum insanlara kömək göstərmək. Özləri ehtiyac içində olsalar belə, onları özlərindən üstün tutarlar. Biz də bu işləri görməliyik. Həzrət Zəhranın doğum günü münasibəti ilə Əhl-i Beyt məddahları ilə görüşdə çıxışdan 26 dekabr 1991-ci il Məhəbbətin ardınca itayət Gərək bu həzrətin həyatındakı hər bir söz, hər bir işarə bizim üçün bir dərs olsun. Uzaqdan məhəbbətlə və sevgi hissi ilə kifayətlənməməliyik. Bu hissi həyatda icra etməliyik. Əgər məhəbbət olmasa, bu əməli rabitə vücuda gəlməz. O məhəbbətin sayəsində əməli davamlılığın rabitəsini vücuda gətirmək olar. Amma bu davamlılıq və əməli birləşmə olmasa, o məhəbbətin özü də sual altına düşəcək. Ey rəsulum, de, siz əgər Allahı sevirsinizsə, mənim ardımca gəlin ki, Allah da sizi sevsin. Məhəbbətin ardınca itayət də olmaz.